Azərbaycanda açıq məkanlarda maskadan istifadə məcbur olacaq. Ətraflı videoda. Əziz izləyicilər, xəbərdən xəbərdar olmağınız üçün durmadan sizin üçün xəbər çatdırırıq. Bizə sadəcə like etməklə dəstək ola bilərsiniz. Spam edənlər xəbərimizə mane olur. Bunun üçün like edin ki, xəbərimiz aktivləşsin. Öncədən təşəkkür edirik. Azərbaycanda növbəti həftələrdən xüsusi karantin rejiminin qüvvədə olduğu müddətdə ölkə üzrə bütün qapalı və açıq məkanlarda tibbi maskadan istifadə məcbur olacaq. Konkret AZ xəbər verir ki, bu barədə Unikal Orqə özəl mənbədən məlumat daxil olub. Qeyd edək ki, Azərbaycanda may ayının 31-də açıq məkanlarda maskadan istifadə tələbi ləğv edilib. Deyə konkret AZ-dan xəbər bildirilib. Mərk TV olaraq mövzunu diqqətlə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.